تلفوب يا نسان لورا Deyirəm də sən. Deyirəm də sən. Pox yeyir kimsə mənə dalınca düşə. Onun ağzını çıxar. Deyirəm mənə dalınca düşəni. Deyirəm ağzı çıxar. Deyirəm də sən. Ağıllı. Deyirəm ağıllı ol da. Sosial şəbəkələrdə Şirvan şəhərində dövlət yol polisi mayorunun vətəndaşı ağır soyuşlarla təhqir etməsi barədə görüntü yayılıb. Görüntüyə yazılan şərhlərə görə yol polisi mayoru Məmməd Sadıq Nağıyev 21.07 markalı 90 XO607 nömrəli avtomobili reyd zamanı saxlayıb. Avtosfer.az saytı xəbər verir ki, sürücünün yanında olan sərnişin Anar Məmmədovun yaranan mübahisəni telefonla çəkməsi gərginliyə səbəb olub. Nəticədə mübahisə böyüyüb və polislərin köməkliyi ilə sürücü və sərnişin Şirvan polis idarəsinə gətirilib. Polis şöbəsinin həyətində isə sərnişin Anar Məmmədov mayor Məmməd Sadıq Nağıyev tərəfindən təhqir edilərək döyülüb. Daha sonra həm sürücü, həm də sərnişin müvəqqəti saxlamaq təcridxanasına salınıb. Aldığımız digər məlumata görə, saxlanılan sürücü Müdafiə Sənayesi Nazirliyinin nəzdində olan Şirvan Telemexanika Zavodunun direktoru Usubağa Məmmədovun oğludur. Qafqazinfo saytı isə sözü gedən kadrlarla bağlı Baş Dövlət Yol Polisi İdarəsinin İctimaiyyətlə Əlaqədar Şöbəsinin rəisi Kamran Əliyevlə əlaqə saxlayıb və nazirlik rəsmisi yayılan videodan xəbərdar olduğunu qeyd edib. Hazırda araşdırma aparılır. Müəyyənləşdirilsin ki, videodakı kimdir və nəyə görə söyüş söyür. Dəqiqləşdirmək lazımdır ki, o həqiqətən də yol polisi işçisidirmi? Araşdırmanın nəticəsi biliniləndən sonra həmin şəxs barədə tədbir görüləcək, deyə nazirlik rəsmisi bildirib. Qeyd edək ki, buna oxşar daha bir video material Facebookda Balaşan Xəbərləri səhifəsi tərəfindən paylaşılıb. Yanvarın 15-də yayılmış video materialın altında belə bir şərh yazılıb. Balakən rayonunun polis rəisinin sinif yoldaşı və sağ əli olan Ruslana verdiyi səlahiyyətlər. Onun rütbəsi çavuşdur, amma o buna baxmayaraq zabitləri döyüb cəzalandıra bilər. Tömək edirəm, alt üst edirəm bura. Tömək edirəm, alt üst edirəm. Tömək yaxşılarım, sənə deyirəm, geç üstünəmək bura.